Salam əziz dostlar. Burdan bir daha hamını salamlayıram. Hal-hazırda gördüyünüz Binəqədi rayonu Ceyhun Hacıbəyli 150 Azərbaycan Dilləri Universitetinin bir nömrəli yataqxanasında həm bir məcburi köçkün kimi yaşayıram, həm də burada komendant vəzifəsində çalışıram. İnşallah sizi tanış edəcəm bəzi məsələlərlə bağlı. Bütün məcburi köçkünlərin hamısına salamlar, analara, bacılara. Mənim bir balaca problemlərim var, o problemləri inşallah hamısını, yəni qayda qanunla yoluna qoyaq, inşallah sonra da sizlərə dəstək verəcək. Bir daha da yenə də demək istəyirəm bütün məcburi köçkünlərə, o gördüyünüz mən bu otaqda yaşayıram, mən burada 20 ilə yaxındır yaşayıram, burada da komendant vəzifəsində işləyirəm. Sadəcə olaraq mən burada çıxmamın səbəbi odur ki, mən qanunu sevən insanam, dövlətimin qanunlarına hörmətlə yanaşıram. Bir kiçik məmur da olsam, bir kiçik bir komendant kimi də olsam, məsuliyyət daşıyıram. Məsuliyyətdən də boyun qaçırma fikrində deyiləm və məsuliyyətsiz məmurlara da çatdırmaq istəyirəm ki, mən məsuliyyətsiz ola bilmərəm, sizin də günahlarınızı mən çəkə bilmərəm. Bir daha burdan müraciət edirəm Cənab Prezident Ali Baş Komandan İlham Heydər oğlu Əliyevə. Azərbaycan Respublikasının birinci vitse prezidenti hörmətli Mehriban Arif qız Əliyevaya. Azərbaycan Respublikasının Prezident Administrasiyasına. Azərbaycan Respublikasının Nazirlər Kabinetinə. Və mənim rəhbərliyim olan universitetin rəhbərliyinə və bildirmək istəyirəm. Mən məcburi köçkünəm. Allah sizin köməyiniz olsun ki, sağ olun ki, mənim dövlətin işində mənə bir dənə xırda iş də olsa verdiniz. Mən də bunun bir il içində məsuliyyətlə bütün işlərimi gördüm. Bu yataqxanada gedən proseslərlə bağlı, ölülərin adına qeydiyyatlar, rayon işğal olmuş rayon icra hakimiyyətlərinin məsuliyyətsizliyi, Azərqazın qanunsuz olaraq bu yataqxanada sayğacları, otaqları sayğac hamısını qeydiyyat aparıb, onların hamısına mənzil kimi kod açılıb, Azərsuyun burada qayda qanunsuzluğu, Azərişığın burada sayğac oyunu, yəni ki, burada kütləvi şəkildə burada məcburi köçkünlərin Azər enerji tərəfindən təmin olunan enerjisi necə burada istifadə olunur, qaydasız, qanunsuz dağılıb, gedib, yol yerin altına çəkib, kabellərin hamısını kəstirmişəm, yəni ki, işimi məsuliyyətlə yanaşmışam. Məcburi köçkünlərin, içəridə olan məcburi köçkün, yataqxanada yaşayan məcburi köçkünlərin hamısını siyahıdan keçirmişəm və bütün qurumların hamısını da çatdırmışam. Dəfələrlə də müraciət etmişəm, rayon icra hakimiyyətlərinə işğal olmuş rayon icra hakimiyyətlərinə müraciət etmişəm, hələ də bir səs yoxdur. İndi mən bildirmək istəyirəm ki, hal-hazırda Fövqəladə Hallar Nazirliyinin, bax gördüyünüz kimi, Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarət Xidmət birinci Ərazi Dövlət Yanğın Nəzarət İdarəsi göstəriş. Azərbaycan Dövlət Dillər Universitetinin, yəni bildirmək istəyirəm ki, Azərbaycan Dillər Universitetinin bir sali yataqxanasıdır Hacıyev Bayram Nazimoğlu. Mənə veriblər babı yataqxananın nə olmalıdır, necə olmalıdır onun təlimatı. Mən də buna imza çəkməmişim. Çünki yataqxana çox bərbat bir vəziyyətdədir. İnşallah sizi tanış edəcək. Bu da mənim yataqxanada mən necə olmalıyam, nətər yaşamalıyam, mən necə hərəkət eləməliyəm. Bütün təlimatlar verilibdir burada. Bana gəlib də bunu yoxlaya bilərlər. Buradan da bildirmək istəyirəm. Yataqxanada tələbə yaşamır, yataqxanada məcburi köçkünlər yaşayır. Məcburi köçkünlər 20 ildən, 25 ildən artıqdır. Burada yaşayırlar. Heç bir məsuliyyətin boynuna götürmürəm. Yataqxananın işıq sistemi, yəni ki, Azər enerji tərəfindən gəlib yoxlanmayıb, yalandan gəlirlər aşağıda qapının ağzında, dəyirlər, gedirlər. Azərqaz tərəfindən yataqxana polunu, bütün yəni ki, palqonların hamısında qazlar çəkilibdir, qanunsuz olaraq məcburiyyət qarşısında mı çəkibdir, mən də həmçinin onların içində. Yataqxananın koridor sistemində şikaflardır, hamısı köynəlibdir, su sistemi bərbat haldadır, kanaza sistemi bərbat haldadır, padval təmiz suyun içindədir. Yəni ki, bu təlimata uyğun mən hərəkət eləməliyəm. Bu təlimata da uyğun, bunu yazan insanlar da bilməlidirlər ki, birinci yataqxananı yoxlayırlar, ondan sonra bunu təbir verərlər. Bax, demək istəyirəm, Fövqəladə Hallar Nazirliyi Hacıyev Bayramı yüklüyür. Bunlar Hacıyev Bayramı yüklüyür. Mən Xaləddin İskəndərovun gördüyü o işlərin zibini çəkən o balaca məmurlardan olmaq istəmirəm. Mən Azərbaycan dövlətinə xidmət edirəm. Azərbaycan Respublikasının Ali Baş Komandanı Cənab Prezident İlham Heydər oğlu Əliyevin bizə göstərdiyi yoldan gedirəm. Bu yol Ulu Öndər yoldur. Heç kim bu yoldan qırağa da çıxa bilməz. Aşağıdakı xırda mənim kimi çocuq məmurdan da tutmuş, yuxarı məmura kimi hamımız bu yola sədaqətlə xidmət eləməliyik. Mən yenə də bildirmək istəyirəm ki, Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanası dərhal boşaldılmalıdır. Bunların əsasında Fövqəladə Hallar Nazirinin rəyi
mənim gördüyüm təlimat, yəni ki, bunu qaçqın və məcburi köçkünlər işləyəcə dövlət komitəsi rəhbərliyi yaxşı bilir, xahiş edərdim, onlar da dəstək versinlər. Yataqxana qəzalı vəziyyətdədir, yataqxanada işıq sistemi bərbat gündədir, kim buranın məsuliyyətini döşürsə gəlsin götürsün. Bugündən mən gözləyirəm, rəsmi ərzəmi də yazıram, ərzəmi yazıb işdə çıxmağım barədə. 272 manat əmək haqqı alıram, onu da keçərəm, yəni bildirməzsə məcburi köçkünlər kim məni dinləyirsə bilsinlər. Hələlik gözləyin, mən sizə gələcəm inşallah. Bir daha da bildirmək istəyirəm ki, deməli, bir nömrəli yataqxananın, Azərbaycan Dilləri Universitetinin bir nömrəli yataqxananın 3-cü mərtəbəsindəyəm, bax gördüyünüz kimi. Deməli, komendantın təlimatları, yəni ki, burada yazılıbdır, komendant nə eləməlidir? Komendantın vəzifə borcudur. Azərbaycan Respublikanın əməyin mühafizəsi qanun vericiyinin tələbləri və müəssisənin nizamı. İntisam qaydanı əməl etməyə. Baxın, deməli, Azər Işıq, baxın görün, yataqxana nə gündədir. Baxın, sonra koridorlar, baxamısı belədir, məcburi köçkün. Mən son bir ildədir burada, yəni burada da işlərimi mükəmməl də görmüşəm, məlumatlı olan insanlar da bilir. Bu belə, baxın, babuların işıq xəttləri, sonra bu belə bir xəttlər, sonra getdik. Deməli, Fövqəladə Hallar Nazirliyi deyir ki, pajar nişit olmalıdır. Baxın, ya eləməsəniz sizi cərimə edəcəyim. Hamı gətirir, məktubu verir, çıxır, gedir. Baxın, burada işləmir. Fikir verir. Yoxdur. Mən indi Allah uzaq öləsin. Min uzaq. Burada bir dənə hadisə baş versə, mən necə edəcəm? Mən cavab verəcəm. Hörmətli cənablar, mən cavab verəcəm bura. Baxın. Azər Işıq gəldi, aşağıdan yalandan gəldilər, oturdular 5-10 dəqiqə qabaq maşında, sonra çıxdılar, getdilər, nə yazdılar, nə rəy yazdılar, özləri bilirlər. Baxın, 3-cü mərtəbə. Mən yenə də deyirəm, dərhal bura nəzarətə götürüb köçürülməlidir. Mənim vəzifə borcum, yəni mənim nizam intizamda, yəni yazılanları deyirəm, mən öz başıma demirəm bunları. Baxın, bura belə. Salam, salam, nə tərsiniz? Nə var, nə yox? Aycan. Qoy bir dənə buraları çəkim, sonra danışar. Yaxşı? Bak, görürsün. Bax. Burada şiit. Azər Işıq, baxın. Təlimatda nə görsədirlərsə, bunu da mən yaratmışam. Məcburiyyət qarşısında necə çıxmalıdır, insanlar hara getməlidir. Nə eləyim, heç kim də eləmir bunu. Heç kim təkan vermir. Sonra, bu da pajarın xodu, bu da, bax, fikir ver, mən neyiniyim, bax, yazıblar, Fövqəladə Hallar Nazirliyinin mənə verdiyi məktub əsasında, bax, sonra, gəldik, hamam otağında. Burada buranın hamam otağı, 3-cü mərtəbə, yataqxananın. Bax. Deməli, Fövqəladə baba-bab, bu təlimata uyğunda hərəkət edirəm mən. Oxuya da bilərlər. Lazım olan da yerlərə də verəcəm inşallah. Bax, mən məcburi köçkünlər bazılar. Mən burada komendant vəzifəsində məsuliyyət daşıyıram. Allah uzaq edəsin. O qədər günü-gündən də biz açırıq, dövlətimizi məlumatlandırırıq, Cənab Prezident Ali Başkomandanın siyasi kursunu deyirik, günü-gündən də düşmənlərim artır. O qədər düşmənlərim var. Ona görə mənə bağışlayın, hələ ki, buranı bir dənə tez bazar, yəni buranı nəzarətə götürdürək, ondan sonra sizə də dəstək verəcəm inşallah. Biraz mənə başa düşün, səbirli olun. Deməli, burada bax belə, mən dövlətimin qanunlarla hərəkət edirəm. Sonra, hamam otağı bərbat vəziyyətdir. Bax, burada da şikaflar. Baxsın Fövqəladə Hallar Nazirliyini, deməli, Dövlət Yanğın Nəzarət Xidmətinin birinci ərazi Dövlət Yanğın İdarəsi. Bax, mənim adıma məktub yollayıblar. Nə olmalıdır? Bax, bax, bax. Avtomatik yalnız xəbər vermək siqnalizasiyası. Burada göz siqnalizasiya var. Burada tələbə yaşamır, məcburi köçkün yaşayır. Hamısı da ailədir. Sonra, bura sanitar qovşaqlardır bura. Bax, bax, bura. Bərbat gündə. Hansı mən bir xırda bir məmur kimi, yəni komendant kimi mən bunun məsuliyyətini daşımamı
özümə şərəf bilirəm ki, mən dövlətimə xidmət edirəm. Ancaq belə də yox. Xahiş edirəm, aidiyyəti üzrə qurumlar, aidiyyəti üzrə qurumlar, Binəqədi rayon icra hakimiyyətinin məcburi köçkünlərlə bağlı deyilən komissiyası, ondan sonra qaçqın və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsinin komissiyası, Azərişıq, Azərqaz, hamısı, sonra Binəqədi rayon polis idarəsi, hamısı gəlsinlər, buranı yenidən yoxlasınlar. Mən burada ailələr yaşayır. Mən gedib bir-bir cəmaatın əlimə özdə tək. Mən gedib necə eləyim? Bunları bir-bir qapılarını döyün, gəlin süpürün. Deməli, məqsəd o idi ki, məni soxasınız kam yataqxanaya ki, siz dayan, çöldən işin olmasın. İndi mən də yataqxananla inşallah, baxın, inşallah sizi tanış edeyim. Nəzarətə götürdürərim. Ondan sonra başlayarıq obruz işlərimiz. Əgər mənim qaldırdığım məsələlər həll olunmasa, bir daha cənab prezidentə bir daha müraciət edib, ərzəmi yazıb çıxıb gedəcəm ölkədən, inşallah. Allah kömək olsun, dövlətimizi qorusun. Allah cənab prezidentə ətrafında olan insanları ömür versin. Allah köməklər olsun, dövlətçiliyi olan insanlar var olsun, olan ləri olan gedən, Heydar Əliyevimizə göstərdiyi olan gedən məmurlar var olsun. Bura 4-cü mərtəbədir. Görürsünüz, bura boşdur. Fikri. Bura bunların hamamı. Kuklan. Baxın. Azərbaycan Dilləri Universitetinin bir nömrəli yataqxanası ciddi nəzarətə götürülməlidir. Bax, bunların əsasında. Bax, bu məktubların əsasında. Gətirib xırda insanları məsuliyyətin altında qoyub gedən məmurlara deyirəm mən. Sonra. Bura. Bunların hamam otağıdır. Baxın. Bir komendant kimi dərhal buranı nəzarətə götürüb buranı boşaltmanı tələb edirəm. Bir mənim dövlət, özüm dövlətin əməkdaşı kimi məsuliyyət almışam boynuma. Bu məsuliyyətdən də məcburi köçkün statusunu qoyduq qırağa. Məsuliyyətdən də yayıla bilmərəm. Gəlsinlər, buranı nəzarətə götürsün, yataqxananı boşaltsınlar. Çünki yataqxana çox pis vəziyyətdədir. Hər an burada hadisə baş verə bilər. Bunda məsuliyyətin gətirib Hacıyev bayramın üstünə yıxmaq istəyən insanlara demək istəyirəm ki, siz bizdən ağıllı olan məsciyiz. Sizin diplomunuz olsa da siz bizdən ağıllı olan məsciyiz. Yadınızı da saxlayın onu. Biz, baxın. O görsünlər ki, bax belə dövlətə xidmət eləyən məmur olmalısın. İşini sevməlisən, dövlətini sevməlisən və dövlətini hər an məlumatlandırmalısın. Məlumatlandırmalısan, gizlətmək olmaz, gizlədə bax bu gündəyik. Keçmiş qaçqın və məcburi köçkünlərin dövlət komitəsinin rəhbərliyi, hal-hazırda başnazirin mavini, baxsınlar, Gəray Fərhadov, o birisi, baxsınlar ki, neçə ildə buranı bir atıb çıxıb gediblər. Sonra, bura 4-cü mərtəbəsi, görürsünüz, boşdur bura. Gördüyünüz kimi də yataqxananın qarşısında görürsünüz, Novostroyka. Qabağında babu gördüyünüz o yataqxanada Slavyan Universitetinin yataqxanasıdır, tələbə yataqxanasıdır. Görürsünüz, bax orada qayda qanunla hər şey. Fikir verirsiniz, bir dənə qaz yox, heç bir şey yoxdur. Amma bizimkini inşallah görsədəcəm, bax. Burada məcburi köçkünlər yaşayır, burada insan yaşayır, insanlar. İnsan. Təlimata uyğunda hərəkət edirəm, cavab deyəmsə, mən də xahiş edirəm, aidiyyatı üzrə qurumlar gəlsinlər, nəzarət eləsinlər, kömək eləsinlər. Bizim borcumuzdur. Məcburi köçkünlərə kömək etmək. Bir növləri borcumuz. Yadınızdan çıxartmayın. Buyurun. Azərişıq, təlimata uyğun deyirəm. Hər an burada qəza verə bilər, baş verə bilər. Qaçqın və məcburi köçkünlərin işləri dövlət komitəsinin rəhbərliyinə, hörmətli sədirdən, Rövşən müəllimdən xahiş edirəm. Bax, görsünlər. Və mənim dediyim, qaldırdığım məsələni mənə izah eləsinlər. Hamısı Allaha şükür, elmində sabahdırdılar. Buna mən nə cavab verim? Bax, bu deyə buna. Buna nə cavab verim? Azər Enerjinin o qəza olanda yadınıza gəlir də, cənab prezidentin ailə başkomandarın iclas keçirdi. Yadınıza gəlir, hamı məlumatlandırır. Hamı məlumatlandırır. Bu da mənim komendantlıq təlimat. Yazır ki, nəzə lazımdır, burada yazır. İş zamanı komendant yerinə yetirməyə borçludur. Bəli, borçluyam. Bu da məcburi köçkünlərin siyahısı. Buradadır. Dünənləri deyirdim mən. Bunu çəkmişdim, bura səhsiz qoymuşdum. Deyirəm, təlimatlandırıram. Baxın, Azərbaycan Dilləri Universitetinin bir nömrəli yataqxanası. Bax, burada istəyirsiniz,
İndən belə mən işdən çıxardın, nə bilim, ərizəmi qəbul edin, eləməzsiniz, özünüz bilərsiniz. Mən bunu ölkə başçımız, cənab prezident Ali Başkomandan İlham Heydəroğlu Əliyevə müraciət edib deyirəm. Yerdə qalanlar mənim üçün maraqsızdır ki. Var olsun cənab prezidentimiz, Allahın köməyi olsun, bizim kimi insanlar da onun arxasında da Allahın köməkliyinə hər şey mükəmməl olacaq. Bax, bu da 5-ci mərtəbə. Qaz da gəlir, mən tək, 100 ailədə burada. Gəl indi düş, az yap bayram. Özünü sal zibilə, kimlərəsə görə. Baxın, mən neyiniyim, mən nətər edim, siz deyin, mən deyidim. Gəlin qardaşlar, əzizlər, adiyyat üzrə qurumlu. Kim məsuliyyət taşıysa, gəlsin məsuliyyəti götürsün boynuna. Sən qutardı, getdi. Burada başqa bir şey ola bilməz. Bərbat günlər yataqana. Bax, buradan da belə görsünüz. 2-1. Bax. Bir daha da demək istəyirəm ki, məcburi köçsün analar bazılar. Heç bir şeydə narahat olmayın. Sizə dəstək verəcək. O, mən bir məsuliyyətin altından çıxım buradan inşallah. Bax. Bir oyca tökülür üstü, krişan. Armatur oyca çıxıb üzə. Allah uzaq eləsin. Bura 5-ci mərtəbənin sanitar qovşağıdır. 2-1. Su, acil su, dərhal. Baxın, mənim maddi imkanım yoxdur mən bunları düzəldim. Baxın, 2-1. Su da axır gedir, necə gedir, sonra da deyirlər ki, suyun pulunda kəsir əmələ gəlir. Bax, deməli, bax buradadır. Hamısı 2-1, zamxanyalar. 2-1. Burada qəza versə mən cavab verəcəm bura. Bax. İşıq sistemi bərbat günlədir. Hamısı Naqruska, Tehqqanan şiir, Tehqqanan şiir. Salam olun, necəsən? Necəsən? Yanır. Bax, KTB də gətirib qoyub, burada pul qazanır. Bir qramda köməklər də yoxdur. Ancaq pul fikirləşində. Məcburi köçkünlərdən pul. Görək, nə fərq biz buradan bu məcburi köçkünlərin haqqına girək ki, biraz milyon eriləşək. Bax, burada belə. Mən necə edim? Siz deyin, mən deyirim. Bir ildə bütün adiyyat üzrə qurumların hamısı məlumatlandırmışam. Yazılı sürətlədir. Bütün rayon icra hakimiyyəti. Hələ də bir nəfər gəlib bura deməyibdir ki, sən burada nə qarırsan, ay acıya, bayram. Bəs mən bunu deyirdim də sizə. Mən sizə buna deyirdim. Ki, dəstək verin. Dəstək verin, qutaraq bu söhbəti. Azərbaycan dilləri universiteti bir növlər yataqxanasının komendantı Hacıya Bayram məruzə elədi Azərbaycan dövlətinə. Burada olan problemlərlə bağlı Azərbaycan Dilləri Universitetinin bir nömrəli yataqxanası. Bir daha da bildirmək istəyirəm, mən bunu təklif edirəm. O xırda bir dənə, iki dənə vaqonlardandırsa, mən belə başa düşürəm ki, həqiqətən də yataqxanaların çox yataqxanalar var. Elə də çoxdur, 27-28 yataqxanadır. Yataqxanaları köçürməyə Azərbaycan dövlətinin qüdrəti də var, imkanları da var, hər bir şərait də var, tikinti şirkətləri də var, yəni hazır binalar da var. Biz bu məcburi köçkünlərin xətirinə dəyməyin, könlünlərini xoş edəyin. Hər bir məmurun borcudur məcburi köçkünlərə və Azərbaycan xalqına xoş rəftarla danışmağa. Bu bizim borcumuzdur, cənab prezident Ali Başkomandanın bizə verdiyi tövsiyədir. Yəni bildirmək istəyirəm ki, hər bir məmur cənab prezidentin dediyi sözləri xatırladıram, xalqın xidmətçisidir. Mən də xalqın xidmətçisiyəm və dövlətimin xidmətçisiyəm. Halallıqla, düzgünlüklə gedən insanam. Bu yolda ulu öndərimizin bizə göstərdiyi yoldur. Bax, baxın burada. Burada pajarın şiddəti yox. Bax, burada. Yəni ki, bunu yenə də demək istəyirəm. Bunu bildirmək istəyirəm ki, nöqsanlar çoxdur. Mən bununla bağlı buranı göstərirəm və məcburi köçkünlər üçün tikilən qəsəbələrdə olan haqq hesabları da hamısını bir-bir deyəcəyim inşallah və orada qanunsuz podratçı şirkətlərin nə oyunlar oynayırlar, dövlətimizi necə alladırlar, yox xeyirxahlıq edirlər, amma dövlətimizi alladırlar. Onların da hamısını bir-bir çıxardacaq üzə. Gəlsinlər, otursunlar, mənim suallarıma cavab versinlər. İnşallah biz cənab prezident Ali Başkomandanın sırav əskərləriyik. Hacıyev Bayram Nazimoğlu. Füzuli rayonuna məcburi köçkün, hal-hazırda bir yataqxanada yaşayıram, burada da komendant vəzifəsindəyim. Yataqxananı təcili boşaltmaq lazımdır, ey cənablar.
Xahiş edirəm, mənim müraciətim yayılsın, paylaşın. Cənab Prezident Ali Başkomandanımıza, hörmətli birinci vitse-prezidentimizə, Prezident aparatına və Nazirlər Kabinetinə çatdırılsın. Mən bu məsuliyyətin altına girə bilməliyim. Kim istəyirsə, gətirin, qoyun bura məsuliyyətin altına girsin. Bir daha da uğurlar, inşallah görüşəlim. Bunu da paylaşın, qoy yayılsın. Var olun. Baxın, deyə bax, bura mən gəl, buralar süpürəsdə, öyləm ki. Buranın süpürəsdə mən tək. İnşallah yaxşı olar. Dövlətimizin qanunu və bunların hamısı yerinə yetirilər. Bax, mənə verilən məktublar. Məktubları da atıb üstümə hamısı çıxıb gedib. Atırlar bayram acıya, bayram acıya, bayram acıya bir də inşallah görəcəklər ki, cənab prezident necə mükafatlandırılır. İnşallah. Sözlə tutmuruz edilir. Var olun. Yaşasın Azərbaycan dövləti. Sizi dəvət edirəm cənab prezident Ali Başkomandan. İlham Heydarov və Əliyevimizə göstərdiyi yola, haqq ədalət yolu, oğlu öndərimiz Heydar Əliyevimizə göstərdiyi yol. İnşallah yaxşı olacaq, xalq birləşib, cənab prezidentin yanında olacaq inşallah. Var olun, cənab prezident. Gördüyünüz kimi, bu da Azərbaycan Dillər Universitetinin bir nömrə yataqxanasının, bax, gördüyünüz, bax, burada yaşayan məcburi köçkünlər, ki, verir, bura nə hallar və Azərbaycan Respublikasının Dillər Universitetinin balansında olan torpağı icra hakimiyyəti, Binəqədir rayonu keçmiş icra hakimiyyətinin rəhbərliyi tərəfindən qeyri-qanunsuz olaraq zəbt olmuş ərazidə tikilən tikili. Bu bir. Sonra ərazidə tikilən, bak gördüyünüz tikililər, yataqxananın ərazisindədir. Bak görün. Bu görsünlər ki, bunlar üçün maraqlı olsun. Bak bu boyda bina tikiblər, bu yataqxananın ərazisində. Hərlər də bilinmir ki, bu yataqxananın ərazisində tikilən binanı kim tikibdir. Gördüyünüz kimi bu yataqxananın, bir nömrə yataqxananın ərazisi. Qarşısında da görsünüz, tikili yedir, vay. Kram düz gəlib durub mənim başımın üstündə. Allah uzaq eləsin, buna bir hadisə baş versə, görünən nə baş verə bilər də. Hamı işin fikirləşir, pulun fikirləşir. Da burada insanların gələcəyin, Azərbaycan dövlətinin, vətəndaşının gələcəyin fikirləşən yoxdur. Bu da nə deməkdir? Dövlətin bizə göstərdiyi, cənab prezidentin bizə göstərdiyi tövsiyələrə zid hərəkət. Bax, bu da bir ərazi. Bax, görürsünüz, yataqxananın da qulağı boyu. Deməli, Slavyan Universitetinin görürsünüz, bir növ, Slavyan Universitetinin burada yataqxanasıdır. Görürsünüz, nə təmiz. Yəni, çünki orada tələbələr yaşayır. 15 yoxsa 12 ailədə məcburi köçkündür. Amma bizim yataqxanada 100-ə yaxın ailə var. Onun da yaxın ki, komissiya gəlib araşdırsa, görəcək ki, burada da problemlər var. Elə otaqlar var, boşdur. Gələrlər, baxarlar. Mən hər şeyi boynuma alıb burada hər dənəsi deyiləm ki, kimsə oturacaq kabinetində, bayramda düşəcək pullar, axraniyyat eləyəcək bura. İnşallah görək də, görək, dəstək necə gəlir. Dəstək dəstəyə bağlıdır inşallah. Bax, görürsünüz, bu da bir tikili. Sonra məcburi köşkün statusu olmayan ailələr var burada. Gəlin indi.